onlar bizim şərtlərimizi qəbul etməlidirlər. Delimitasiya istəmirlərsə, olmasın delimitasiya. Onda nə olacaq? Harda desək, sərhəd də orada olacaq. Və onlar bilirlər ki, biz bunu edə bilərik, heç kim onlara kömək etməz. Nə Avropadan gələn pensiya çıxmış Fransa polisləri, nə də başqaları. Heç kim. Ona görə delimitasiya bizim şərtlərimiz əsasında, yəni ədalətli şərtlər əsasında olmalıdır. Sülh müqaviləsi beynəlxalq şərtlər əsasında olmalıdır. Naxçıvana yolumuz açılmalıdır. Və Qarabağda hələ də kök salmış Ermənistan ordusunun nümayəndələri oradan çıxarılmalıdır. Bu bizim şərtlərimizdir. Mən bu şərtləri bax burada Laçın şəhərində deyirəm ki, hər kəs görsün ki, biz bugün buradayıq və burada əbədi olacaq. Və onu da bilsinlər ki, Ermənistan kətləri buradan görsənir. Biz də görürük o kətləri. Yəni onu da unutmasın.